Qarabağ məsələsinin dondurulmuş statusdan çıxarılması region üçün böyük imkanlar açır. Bu fikirləri yanvarın 11-də Moskvada keçirilən Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşünü şərh edən Rusiyada yaşayan həmyerlimiz siyasi ekspert Səadət Qadırova söylədi. Onun sözlərinə görə hazırda Azərbaycan bölgədə strateji liderliyə sahibdir. Здесь, я думаю, не нужно быть большим физиогномистом для того, чтобы сделать вывод о том, что двое из трёх лидеров были удовлетворены. Mən düşünürəm ki, burada böyük fiziognomist ekspert olmaq lazım deyil. Üç liderdən ikisinin məmnun olduğunu aydın görmək olur. Burada Azərbaycan Prezidenti İlham Əliyevi və Rusiya Federasiyasının Prezidenti Vladimir Putini nəzərdə tuturam. Bu, aydın idi. Putinin bəyanatı ondan xəbər verir ki, həqiqətən Rusiyanın regionda strateji maraqları var və bu məqamlar pozitiv yöndədir. İlham Əliyevin də qeyd etdiyi kimi, 9 noyabrda imzalanan razılaşmanın bəndlərindən birində bildirilir ki, iqtisadi əlaqələrin blokadası qaldırılmalıdır və bu yöndə həm Azərbaycan, həm də Rusiya üçün iqtisadi sahədə inkişaf etmək üçün ciddi və geniş meydan açılır. Regionda qloballaşma nöqteyi nəzərindən aydın görünür ki, Azərbaycan bugün lider siyasəti yürüdür. Belə ki, Azərbaycan bütün Qafqaz ölkələrinin boynunda olan düyünləri məhv etdi. Çünki münaqişənin dondurulmuş statusdan çıxması region üçün böyük imkanlar açır. Və bundan sonra aydın olur ki, Azərbaycan bölgədə strateji liderliyə malikdir. Очевидно, что Азербайджан сегодня, в общем, имеет такое стратегически лидирующее значение. Üç tərəfli görüşdə Ermənistanın baş naziri Nikol Paşinyanın çıxışına da münasibət bildirən Səadət Qadırova özünü olduqca narahat hiss edən erməni liderin dilə gətirdiyi məsələlərin də nəticəsiz qaldığını nəzərə çatdırdı. Ну, конечно, было очевидно, что Ильхам Алиев и Владимир Путин общаются вполне себе паритетно, чувствуют друг с другом себя очень комфортно. Əlbəttə ki, görünürdü ki, İlham Əliyev və Vladimir Putin bir-biri ilə daha rahat, sərbəst və pozitiv ünsiyyətdə idi. Amma Paşinyanın narahatlığı açıq-aydın sezilirdi. Onun Qarabağın statusu ilə bağlı söylədiklərinin də daxili auditoriyaya yönəldiyi açıq görünürdü. Onlara mesajı isə ondan ibarət idi ki, mən sizin maraqlarınızı qoruyuram və hər məsələ diqqətimizdədir. Çünki bu məsələ Ermənistanda aktualdır. Mənə elə gəlir ki, onun gündəmdə olan bu iki mövzusu uğursuz oldu və Ermənistanın istədiyi kimi bu məsələ həll olunmayacaq. В его повестке дня тоже провалился, и, скорее всего, я думаю, что он уже не будет решен так, как хочет этого армянская сторона. Xatırladaq ki, yanvarın 11-də Vladimir Putinin dəvəti ilə Moskvada Qarabağla bağlı Azərbaycan, Rusiya və Ermənistan liderlərinin üç tərəfli görüşü keçirilib. Görüşün yekunu ilə bağlı 4 bənddən ibarət üç tərəfli bəyanat imzalanıb.